Xoş gördük, hörmətli kanal izləyicilərimiz. 43 min manatdan təklif olunan üç otaqlı evimizin təqdimatındayam. Gördüyünüz kimi yerdən kürsülüdür, həyətyanı sahəsində oturub durmaq üçün kifayət qədər ərazisi var, həyətin trapına kimi mövcuddur. Bütün kommunallar var, sayğaclar var, mərkəzi kanalizasiya sistemi. Kombi üçün bu hissədə yer alıb, kommunallar hər birisi yaxınlığında kupçalıdır, dövlət ipotekasına da yararlıdır. Bölgü dəhliz vasitəsilə aparılıb, döşəmə, taxta pol çox müştərilərin istədiyi kimi. Burada yerləşir mətbəx. Pəncərəsi həyətyanı sahəsinə baxır, bütün kommunallar da mətbəxdə mövcuddur. 43 minin iki qiymətdir, yəni müştərilərdən razılaşmaq da olacaq. Burada yerləşir qonaq otağı, pəncərəsi yenə də həyətyanı sahəsinə baxır. Burada isə yataq otağı yerləşir. Abşeron rayonu Cantəpə ərazisi, sanitar qovşaq gördüyünüz kimi tam təchizat, ehtiyac su çəninə kimi də hər birisi quraşdırılıb. 43 minə təklif olunur, razılaşmaq da olacaq. Sadəcə nə edirsiniz? 051 635 17 97 nömrənizi yığaraq gəlib evdən daha yaxından tanış ola bilərsiniz. Tanış olmağa ehtiyac yoxdur. Pulunuzu cibinizə qoyun, gəlin alın. Bu qiymətə bu günkü otaq yoxdur. Ev sahibi təcili endirim eləyib, gəlin endirimdən yararlanın. İzlədiyiniz üçün bir daha hər birinizə təşəkkür edirəm. Kanalımıza abunə olub video bəyənməyi unutmayın.